Dəyərli izləyicilər, yeni videoda hər birinizi salamlayıram. Ümid edirəm ki, yaxşısınız. Əziz izləyicilər, deməli, sizlər üçün uzun zamandır bu mövzulara demək olar ki, girmirəm. Düzdür, bir ara bir müddətdir ki, bir aya yaxındakı videoları 3 gün, 4 gün arayla paylaşıram. Bu da işlərimin çoxluğundan irəli gəlir, amma bir neçə gün ərzində artıq aktiv şəkildə ən azı il sonuna qədər 50-60 video paylaşmağı düşünürəm. Çünki yeni ilə daha güclü planlarla başlamağı fikirləşirəm və istədim ki, bu noyabr ayında sizlər üçün çox maraqlı bir metodikalar paylaşım. Hansı ki, bu metodikalarla siz sözləri çox rahatca qədər öyrənə bilərsiniz. Bu metodikalar hansılardır? Deməli, ingiliscə söz öyrənmək üçün effektiv metodlar çoxdur. Birinci kontekst daxilində öyrənməyə məsləhət edirəm. Bu nədir? Məsələn, sözləri götürürsünüz, onları cümlələr içərisində və ya da kitab oxuyaraq öyrənə bilərsiniz, filmlər, seriallar izləyərək öyrənə bilərsiniz. Əlbəttə ki, çox vaxt deyirlər ki, müəllim, 5-10 səhifə oxumaqla öyrənmək çətindir. Bəli, bu, mən sizlə razıyam. Məsələn, əgər sizi o şeylər narahat edirsə, uzun oxumaq, uzun dinləmək narahat edirsə, o zaman necə eləyə bilərsiniz? Və ya da yazmaq narahat edirsə, o zaman qısalaşdıra bilərsiniz bunu, qısa bir hala gətirə bilərsiniz. Məsələn, bir səhifəlik bir kitab oxuya bilərsiniz, 10 dəqiqəlik video izləyərək sözləri öyrənə bilərsiniz. İkinci əsas məsələ flashcard metodu, yəni kartlarla öyrənmək. Buna bir neçə saytlar var. Adlarını ekranda görəcəksiniz. İndi adlarını dəqiq xatırlamaqda çətinlik çəksəm də deyəcəm sizlərə. Bu saytlarda həqiqətən də sözləri ora yükləyərək onları həm səsli şəkildə, həm müəyyən kartlarla rahat şəkildə öyrənə bilərsiniz. Növbəti isə mənim ən çox sevdiyim gündəlik kontekst şəklində işlətməkdir. Məsələn, müxtəlif mövzularla söz öyrənmək. Mən öz tələbələrimə şəxsən bunu tətbiq edirəm və çox effektiv bir metod olduğunu da düşünürəm. Məsələn, deyək ki, ərzaqlarla bağlı sözlərdir və sırf üstü olaraq ərzaqlarla bağlı sözləri soruşa bilərsiniz. Soruşma üsulları əlbəttə ki, fərqlidir. Dairə ətrafında soruşa bilərsiniz. Məsələn, sözləri vaxtı verə bilərsiniz ki, tələbələriniz yazsın və ya da tələbələr özləri də bunu eləyə bilərlər. Müxtəlif mövzular axtara bilərlər. Məsələn, deyək ki, food mövzusudur. Ərzaq mövzusudur. Gedib həmin mövzuda internetdə, Google-da müəyyən suallar araşdıra bilərlər. Araşdıraraq onları daha rahat şəkildə necə deyirlər, götürə bilərlər. Məsələn, suallara cavab verə bilərlər, şifahi şəkildə, yazı şəkildə. Bu həqiqətən çox-çox super metoddur. Bunu istifadə edən Liboy tələbə deyə bilər ki, bəli, sözlər yadında qalır. Növbəti isə sözləri ümumiyyətlə gündəlik praktikaya salmaq. Məsələn, mövzun söz öyrənməni qoyduq kənara. Sözləri yadda saxlamaq olur ki, hər gün bir mövzu götürün və başlayın mövzuları yazmağa. Məsələn, mövzumuz nə ola bilər? Məsələn, bugün günlük rutin haqqında yazın, sabah, məsələn, başlayın gələcək planlarınız haqqında, shopping eləmək haqqında, sport haqqında, nə bilim, qlobal istiləşmə haqqında və s. kimi. Belə də eləyə bilərsiniz. Növbəti isə müəyyən oyunlar təşkil edə bilərsiniz və müəyyən proqramlar daxilində, memorize kimi proqramlar, Duolingo proqramları, lingua tipli proqramlar var. Bunlar daxilində öyrənə bilərsiniz və həmçinin də sözləri digər qruplaşdıra bilərsiniz, yəni sinonimlər şəklində öyrənə bilərsiniz. Bir sözün bir sinonimi və ya da bir neçə sinonimi və ya da bir sözün yanına söz qoşaraq. Məsələn, xoşbəxt sözünü öyrənsin, xoşbəxt bir an, xoşbəxt bir gün və s. kimi öyrənmək olar. Bu, ən sonuncu metodika olaraq isə mən sözləri vizuallara öyrənməyi məsləhət edirəm. Məsələn, sözü götürürsünüz, başlayırsınız, məsələn, deyək ki, kitab sözüdür. Beyninizdə kitab sözü, kitabı 5 dəqiqə, üzr istəyirəm, 5-10 saniyə canlandırırsınız və onu bir cümlədə istifadə edib keçirsiniz növbəti sözə. Bu metodikalar ola bilər ki, bildiyinizdir, ola bilər bilmədiyiniz içərisində metodikalar var və sınamağı və istifadə etməyi məsləhət edirəm. Çox sağ olun.